Və Peyğəmbər sallallahu aleyhi və səlləm səhih hədisdə buyurur ki, Cəbrail bir gün gəldi və dedi ki, Rağimə ənfu raculin zukirtu indehu fələm yusalli aleyyə. Yanında adım zikr olunub, mənə salavat deməyən kimsənin burnu yerə sürtünsün. Ramazan ayı daxil olub çıxır və günahları bağışlanmayan kimsənin burnu yerə sürtünsün və həmçinin valideynləri onun yanında yaşlanıb cənnətə daxil olmayan kimsənin burnu yerə sürtünsün. Vay olsun o kimsəyə, vay olsun o kimsənin halına ki, Ramazan ayı daxil olur, o hələ də günahları tərk etməyib. Ramazan ayı daxil olur və Ramazan ayının yarısı olub, o hələm də Ramazan ayının bərəkətinə nail olmayıb və Ramazan ayının yarısı olub, o hələm də bağışlanmayıb və bu həqiqi məhrumiyyətdir. Və bu insan üçün Allah qorusun həqiqi məhrumiyyətdir. Və Səhl ibn Sə'd radiyallahu anhudan gələn hədisdə Allah elçisi sallallahu aleyhi və səlləm buyurur ki: "İnnə fil cənnəti bəbən yuqalu lehu Rayyan." Cənnətdə bir qapı var, onun adı Rayyan qapısıdır. Yədxulu minhu saimun yevməl qiyamə. Qiyamət günü bu qapıdan oruclular daxil olar. La yədxulu ma'hum ahadun gayruhum və onlardan başqa heç bir kimsə o qapıdan daxil olmaz. Yuqalu eynə saimun və deyilər ki, oruc tutan kimsələr hanı? Oruc tutanlar hanı deyilər? Feyedxuluna minhu və onlar o qapıdan daxil olarlar. Fəizə dəxalə əxiruhum uğriqa fələm yədxul minhu əhədun və onların, orucluların sonuncusu Rəyyan qapısından daxil olduğu zaman artıq qapılar bağlanar və onlardan başqa heç kim ora daxil olmaz.